Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər biriniz eminatlarım bizi izlediğiniz için. Tanınmış prodüser Oktay Əliyevin mətbuatda müsahibəsi yayılıb. O bildirib ki, ailələri İravanda yaşayarkən Nikol Paşinyanın əmisi ilə qonşu olublar. Yay tətilində Paşinyan əmisi ilə tez-tez qonaq gəlir və qardaşımla həmyaşıd olduğu üçün bircə oynayırdılar. Bir dəfə də qardaşımın velosipedini götürüb qaçmışdı. Demişdi ki, ver sürüm, qardaşım da verməmişdi. Sürüb aradan çıxmışdı. Nənəm axşama kimi gözlədi. Gələn kimi velosipedi ondan aldı. Bir-iki dənə şillə təpik də yemişdi. Uşaq vaxtında cığal bir uşaq idi. Nikol Paşinyanın Oktay Əliyevin hansı qardaşı ilə dostluq etdiyini öyrənmək üçün onunla əlaqə saxladıq. Oktay Əliyev publika azı açıqlamasında həmin qardaşının tanınmış aparıcı Elçin Əlibəyli olduğunu söylədi. Amma bildirdi ki, sözü gedən müsahibəni 3 il bundan öncə verib. Onun sözlərinə görə hazırda mövzu aktual olduğu üçün müsahibə indi yayılıb. Məsələ ilə bağlı Elçin Əlibəylinin mövqeyini öyrənmək istəsək də aparıcı bu haqda danışmaq istəmədiyini vurğulayıb.